Azərbaycanda son sutka ərzində koronavirus əleyhinə 16988 vaksin vurulub. Bir gündə 1-ci mərhələ üzrə vaksinasiya olanların sayı 5391, 2-ci mərhələ üzrə vaksinasiya olanların sayı isə 11597 nəfərdir. Hazırda Azərbaycanda Çinin Sinovac şirkətinin Coronavac vaksini tətbiq edilir. Mayın üçündən etibarən AstraZeneca peyvəndinin də tətbiqi nəzərdə tutulub. Millət vəkili Soltan Məmmədov deyir ki, AstraZeneca-dan sonra ölkəyə digər vaksinlərin də gətirilməsi nəzərdə tutulub. Bunulla da peyvənd olunmaq istəyən şəxslərin seçimi genişlənəcək. Artıq 1 milyon yarma qədər insan peyvənd olunub və Covax təşəbbüsü çərçivəsində biz birinci günlərdən qeyd edirik ki, onların ə, həmin bütün bu dünya ölkələrinə, bu Covax təşəbbüsünə qoşulmuş ölkələrə peyvənd əldə olunduğu halda, onların təmin olunmasında layihəsində biz də iştirak edərək bu gün biz artıq ə, o çərçivədə O, ə qaybi tərəfindən təklif olunan AstraZeneca-nın Cənubi Koreyada istehsalı olan, lakin Oxford Universitetinin böy Britaniyanın istehsalı olan ə, həmin bu ə, AstraZeneca peymandını əldə etmiş 84 min doza. Və ə, bundan əlavə bu heç də deməyə deyil ki, biz bununla ə, məhdudlaşdırırıq işimizi. Biz ə, Artıq 1-ci günlə paralel olaraq istər Pfizerdir, istər Sputnik peyməndinin təminatı ilə bağlı danışıqlar gedir və ə, həmin peyməntlərin təminatı istər iki tərəfli danışıqlar, istərsə də həmin bu Covax təşəbbüsü çərçivəsində təmin oluna bilər. Qeyd edək ki, ölkələrə vurulan vaksinlərin ümumi sayı 1.505.206-dır.